dinləyicilər, hər birinizi İstanbuldan salamlayıram. Bugünkü səfərimiz İstanbulla bağlı olacaq və İstanbulun ən maraqlı yerlərini çəkib sizə göstərəcəyik ki, ilk dəfə əgər İstanbula gəlirsinizsə, ilk olaraq hardan gəzməyə başlayasınız. Hazırda biz Emin önündəyik. Əgər İstanbula ilk dəfədir gəlirsinizsə, ilk olaraq elə Emin önündən başlaya bilərsiniz. Eminönü tarixi məkanlardan biridir və çoxlu tarixi yerlər var və balığı sevirsinizsə. Burada Mərmərə dənizindən balığı tuturlar, bişirirlər və yiyirsiniz. Təptəzə balıqlar. Və bura ən çox turistlərin gəldiyi bir bölgədir. Arxada Qalata Kuləsi dayanır. Qarşıda isə Sultan Ahmet və Topkapı Sarayı. Görə bilərsiniz. Və burada ictimai nəqliyyatda, taksilərdən istifadə eləməsiniz daha məsləhətlidir. Çünki piyada gəzmək həm sağlamlığa xeyirdir, həm də piyada gəzəmi daha çox gəzməli, görməli yerləri görmək mümkündür. Nəinki ictimai nəqliyyat və taksi. Daha çox nələri görürük? Balıq tutanları. Sağ və sol tərəf tutanlar. Balıq tutanlar, həvəskarlar. Hamısı balıq, hamısı deyilər. Bunları bugün mü tutduz? Fiyatı kaç? Fiyatı. Hepsi 25 lira. Hepsi 25 lira. Ha, bazar balık, olsun. Balık ismi ne balığın? Kefal. Kefal balığı. İstavrit. Kefal balığı. Hamısını bir yerdə 25 TL-yə verirlər. Bəs sən hamsi balığı deyirdin. Nə bileyim, amma daha çox burada Ömün önündə hamsi balığı məşhurdur. Hamsi gələdir, nə yiyim, hamsi balığı. Bəlkə də elə bilirlər ki, kefal da hamsi balığıdır. Bütün balıqlar onlar üçün hamsi balığı. Bəlkə sənin üçün... Yəni, mənim kimi başı çıxmayan, balığı tanımayan bir insan kimi hamı. Bütün balıqlar mənim üçün hamsi balığıdır. Hamsi balığı yemişsən? Yemişəm. Balaca-balaca olur, dadı qəşəngli olur. Amma daha çox levrəki bəyənirəm. Belə baxmamı baxmayaraq, balıqların bir qismini tanıyıram. Yəni, allada bilməzsiniz. Kolay gəlsin. Eyvallah, var mı balıq? Kitabın çıxır, sardalya çıxır. Ha? Sardalya çıxır, sardalya. Ha. Karışık, İstanbul sardalya. Sattınız mı? Yok, daha yeni gördüm. Aa, hələ küçük, balacadır, çok balacadır. Küçük de. Kolay gelsin. Evet dostum. Balığın iyi, hətta buralara gedər gəlib çıxıb. Həm pişirirlər, həm də belə özünün belə qəşən qoxusu ətrafı bürüyür. Ac olan hər bir insan ayaq saxlayır, mütləq şəkildə balıqların tadına baxır. Artıq gün orta vaxtıdır, acmışıq. Elə çox deyil, danışdım. Danışmaq yox, yiyib dadına baxmaq lazım. Gözəl şəhərdir. O qədər gəzməli, görməli yerlər var ki, burada əyləşib bunu yeməyə vaxt itirmək istəmirəm. Yeməyimizi yeyi gəzək. İçində soğan var. İçində soğan yoxdur, soğansız. Niyə yilənmək istəmədi? Leyla, neçə aldın balıq ekmeği? Cəmi cümlətanı 10 TL-yə, bizim bundan təxminən 5 manat. Aa, burada qarqdalar da var, bax. Və hər addım başı qarşınıza çıxacaq. Ümit, çabalı, qarqdalı, yerində istisə alırsınız, yiyirsiniz. Qiyməti nə qədər? Ümit 1 TL 25 quruş. Bizim bundan təxminən 70 qəpik, 60 qəpik. Gedin yolun bu yandan. Müzik
şəhəri bərabər dostumuz Natiq ilə gəzirik. İndi söz Natiqindir. Buyur Natiq. Bax bura Mahmud Paşa bazarıdır. Mahmud Paşa bazarı səhər tezindən saat 6-da açılır və saat 3-ə qədər ancaq fəaliyyət göstərir. Yəni təxminən 20 dəqiqə sonra bura bağlanacaq və deyir ki, o yüksək sosietə bazarı deyirlər. Yəni sosietə bazarı ona oxşar bir şeydir. Burada da hansısa bir markanın belə deyək, kəsilmiş o şeyləri olur da. Nə deyirlər belə ona? Etiketləri. Etiketləri olur. O etiketlərinin kəsilmiş formasını tapa bilərsiniz və Mahmud Paşa bazarı həm də cehizlik bazarı kimi tanınır. Çünki ailə quranlar və Azərbaycandan da çox vaxt gəlirlər burdan öz cehizlərini alırlar. Çünki qiymətlər münasibdir. Bundan başqa, bax burada bizim bəylik kostyumları var. Onların qiymətləri hansısa 50-60 manatında dəyişir. Bütün takım deyirlər. Yəni bütün dəst olaraq siz 50-60 manatı ola bilərsiniz. Hər şey var Mahmud bazarında. Bankından tutmuş, aptekinə qədər, nə bilim, cehizlik, hətta alt paltarları. Sonra nə var? Yəni hər adama lazım olan bütün əşyalar, bütün geyimlər burdan əldə eləmək olar. Bəli. Bir də kebab dönər, oturum yemək yerlər. Yəni ağzınıza nə gəlirsə var hər şey. Matik, sənə bir sual verim. Ona. Ver. Səncə Türkiyədə ən çox satılan nədir? İdman ayaqqabları çox satılır. Nəyə görə? Çünki siz İstanbulu mütləq və mütləq idman ayaqqabısında gəzməlisiniz. Həmçinin idman giyimləri də satılır, bax belə. Çünki insanlar daha çox velosipedlə gəzməyə, sonra ümumiyyətlə piyada gəzməyə üstün istəyirlər üçün burada yaxşıdır bax bu sahədə satılır. Və buradan həmçinin dövüş, yəni pul dəyişmə məntəqələrdə. Bu arada pulumuzu dəyişmək lazımdır. Seriallardan, filmlərdən gördüyümüz adını eşitdiyimiz Kapalı Çarşı bax buradadır. Yolumuzun üstündə demək olar ki Türkiyənin tarixi məkanlarının 40-50% görmək var. Türkiyə deyəndə İstanbul. Turistlər qaynaşır. Rəsmən turist əlindən tərpənmək olur. Deməli Kapalı Çarşıda ən çox xanımların sevdiyi nə var? Qızıllar. Hər addım başı qızıl mağazaları var. Hər cübə mağazaları var. Oho, qızıl rənginə bax, par par par. Demək, bunlar səfə nə deyirlər? Kole. Bana bir nazik kolye lazım. İnce. Üstünde resimleri var. Fil var. Şöyle var. Leyla mənə sep alacak. Şimdi. Fotoğraf istər misin deyirsən ki, aha istəyirəm. Sonra gedirsən ki, şəkil çəkirsən və ya telefonla şəkil çəkirsən, deyirlər ki, 20 lira verəcəksiniz. Minimum 20 lira. Maksimum neçədir Allah bilir. Bu arada qeyd edelim ki, İstanbulun əsasən Avropa yaxası deyirlər. Yəni Avropa tərəfində daha çox Beşiktaş, Bursa,
həm Beşiktaş hissəsində gəzərkən görə bilərsiniz, yəni ərazi baxımından, həm Sultan Ahmet tərəfdə gedərkən Beşiktaşın yəni futbol komandasının bayrağı asılır hər yerdə. Yoruldun Leyla? Arada 5 dəqiqəlik oturub dincələn kimi yorğunluğun çıxır. Yaxşı, bəs sənə yol boyu ən maraqlı olan nə oldu? Qızıl dikanları. Par par parıldıyor. Tapdın mı şans? Yəni gəldiyimiz yolda baxanda onları, onlar mənə maraqlı gəldi. Amma belə ümumiyyətlə tarixi yerləri, tarixi məkanları həddindən artıq çox sevirəm. Səyahəti çox sevirəm, ekstremalı çox sevirəm. Bəs yaxşı, qızılın qiymətləri necə idi? Belə baxanda Azərbaycanla eyni idi. Mən biraz fikirləşdim ki, qızılın qiyməti bizim ölkə ilə fərqi olacaq. Buradan ala bilərəm, amma baxdım, görürüm. Baxın, Ayasofya. Gələn hökmdarlar, vəzirləri, xanımları ən çox məscidlərə məscid tikdirirdilər. Ona görə İstanbula gələndə görürsünüz, hər addım başı bir məsciddir. Məsciddən moldular. Yəni öz adlarını tarixə yazdırmağı bu üsuldan bacardılar. Həkim də, nasılsınız? Doğayt beni geldiniz. Tabii. Nereden geldiniz? Kırklareli. Kırklareli. Kırklareli, orası neresi? Çok, doğu batıda. Ha, ama Türkiye ama ya. Türkiye. Ha, ha. Güzel. Tamam. Allah kabul etsin. Sağ ol. Hello. Hello. Hi, where from? America. Oh, good. Camisi 6 minarədən ibarətdir. Əsasən göy və qırmızı rənglərdən istifadə olunub. Buna Sultan Əhməd Camisinə mavi məscid də deyirlər. Mavi rənglərdən daha çox istifadə olunduğu üçün içərisi mərmər, taxtadan, müxtəlif şəbəkələrdən, naxışlardan ibarətdir. 260-a yaxın pəncərəsi var. Bu pəncərədən gələn işıqlardan caminin içərisi işıqlar var. Əlavə işıqlara da ehtiyac olmayıb əvvəllər. Ha? İçəri girəndə də mütləq şəkildə bütün turistlərə bax belə bir geyimlər verilir. Baş örtüyü. Aa, əsasən də şalvar geyinən turistlərə. Təbii ki, qadınlar. Kişilər də şort geyinəndə, onlara şort geyinənlər, kişilərə də bunlar vermişlər. Sən qadın şöbəsinə düşmüşsən. Şöbə var. Bu da məşhur. Hürrəm Sultan hamamı. Sultan Süleymanın yağlı həyat yoldaşı Hürrəm
Gedirik üzü Ayasofya'ya. Tarixi mimarlıq abidəsi Ayasofya. Bugün həftənin bazar ertəsidir. Bazar ertəsi muzeylər, tarixi yerlər işləmir istirahətdə olduqları üçün. Həftənin digər günləri açıqdır. Sadəcə olaraq yuxarıda qıraqdan görmüşsünü izləyə bilərik. Ki Hürrəm Yerəbatan sarnıcıdır, yəni yer altında olan bir saraydır. Təxminən 527-565-ci illərdə inşa olunub. Nəzərdə çatdırım ki, bu sarayın uzunluğu 140 metr, hündürlüyü isə 70 metrədir. Və burada sütunlar var. Bu sütunlardan təxminən bir-birinə aralıdır, 9 metrə bir-birinə aralı olan 336 dənə sütun var. Ondan sonra şurada okuyabilirsiniz bir kartı. Arın da hündürlüyü 9 metrə yaxındır. Əvvəllər bunun içərisində su var idi. Hazırda restorasiya, təmir bərpa işləri olduğu üçün suyu qurutulublar. Amma belə bir deyim də var ki, güya deyirlər ki, hər kəs gəlib niyyət tutub, dilək tutub, içəri qəhvi atırdı. İndi o qəhviləri yığmaq üçün buradakı suyu qurutublar. Suyu quruyor? Suyu qurutublar, adını da qoyublar ki, təlim. Təmir bərpa işləri, amma doğrudan təmir bərpa işləri aparılır. Yerəbatan sarıncının bu güşəsi göz yaşı sütunları deyilən bir yerdir. Buradakı sütunlar həmişə nəm olur və bura arzu hovuzudur, dilək hovuzu deyirlər. Dilək tutursan, arzu tutursan, bura qəhvi atırsan ki, inşallah arzun diləyin tezliklə həyata keçər. Biz də arzu tutaq, dilək tutaq. Qəhviyi göstər. Bir dənə bəs edərim bəlkə. Peki, sənin arzularını çoxdur. Biri yerdə yetsin, o biləri istəyirsə də yavaş yavaş. Belə bir inanc da var. Bu inanc Ayasofya məbədinin içərisində də var ki, insanlar dilək tutular, arzu tutular. Və saat istiqamətinə bax belə fırladırlar ki arzuları reallaşsın. Nəmli, rütubətli sütun.
Gəzməli, görməli yerlərindən biri də turistlərin ən çox axın etdiyi yerlərdən biri Pierlotti təpəsidir. Pierlotti təpəsi Pierlotti'nin adına verilib bu məkan. Vaxtilə özü ilk dəfə Türkiyəyə gələn bu şəxs məhz bu yerlərdə yuxarıda Pierlotti qəhvəxanəsi var. Orada əyləşib qəhvə içə-içə o qədər İstanbula vurğun olub, bu mənzərəyə vurğun olub ki, hətta özünə İstanbul ikinci vətəni də deyir. Və o burada bu mənzərədə oturub hər gün qəhvə içə-içə bu mənzərədən ilhamlanaraq bir neçə roman yazır. Gözəl mənzərədən ilhamlanaraq Aziyada romanını yazır. Bu romandan başqa onun bir neçə də romanları var ki, İstanbula həsr olunub, İstanbulun mədəniyyətinə, tarixinə bir neçə əsəri həsr olunub. Mütləq şəkildə İstanbula gələcəksinizsə, belə bir gözəl mənzərə, İstanbulda belə bir mənzərə seyr eləmək istəyirsinizsə, mütləq şəkildə Pierlotti təpəsinə gələ bilərsiniz. Fransız yaşlısı Pierlotti təpəsinə qalxmaq üçün kanatdan da istifadə edə bilərsiniz. Kanat Türk pulu ilə 2.25 lirədir. Bizim pulla 1 manat 10 qəpik ödəməklə siz kanatdan istifadə edib Pierlotti təpəsinə qalxıb gözəl mənzərənin şahidi ola bilərsiniz. Qarşılaşdığımız gözəl mənzərədən biri də kanatın yanında olan oturacaqlardır. Kitab formasında olan bu oturacaqlar göz oxşuyor. Oh.
olsa, demək orada Leyla mahnısı mütləq çalınacaq və oxunulacaq. Videolarda İstanbul'un diğer gezmeli, görmeli yerlerini tanışacağım sizi. Mütlak şekilde kanalımıza abone olun ve videolarımızı beğenin. Helalik!